Almanya və Fransanın zəifliyi Rusiyanın aqressiyasına gətirib çıxardı. Biz Rusiya tarixindən bilirik ki, məhz zəif mövqeyi Kremlin aqressiyasını artırır. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bunu ABŞ-ın Avropadakı qoşunlarının keçmiş komandanı Ben Hodges deyib. Stat, hələlik Moskvanın hansı niyyətlərinin olduğu bəlli deyil. Fakt odur ki, ilin əvvəlindən etibarən Rusiya 20-dən çox Ukrayna əskərini öldürüblər. Aydındır ki, 30 mindən çox Rus hərbiçisi o cümlədən aviasiya və donanma Kremlin işğalını davam etdirir. Onlar 2014-cü ildən oradadırlar. İndi yarımadaya çox hərbiçi gəlib. Bu nümayiş etdirir ki, Kreml AB'nin, ABŞ'ın və Ukraynanın suverenliyinə hörmət etmir. Məhz Almanya və Fransanın zəifliyi Rusiyanın aqressiyasına gətirib çıxardı, deyə o bildirib. Ben Hodges deyib ki, Qərbin Ukraynada heç nə etmədiyini görəndən sonra Kreml öz təsirini bütün Cənubi Qafqazda yaymağa çalışacaq. O, bunun üçün Rusiyaya müqavimət göstərilməsi gərəkdiyini söyləyib.